Bu necədir? Deməli, AB hissəsində V R-dən düz mütənasib asılıdır. Düstur belədir. V bərabərdir 2 pi R bölünsün T. Bir kəmiyyətin digər kəmiyyətlə düz asılı olması üçün orada üçüncü kəmiyyət sabit olmalıdır. Deməli, AB hissəsində T konstantdır. AB-də. Sonra baxıram BC hissəsinə. BC hissəsi onsuz da radiusa perpendikulyar çəkilib. Deməli, BC hissəsində R radius konstantdır. Və bizdən nəyi soruşur? Və sürət azalır. V azalır. Sonra ona uyğun da indi baxarıq. Sonra CA hissəsində isə sürətə perpendikulyardır. V konstantdır. CA hissəsində radius azalır. İndi bizdən nə istəyir? Bir dənə şərtə baxım. AB hissəsində deməli tapdım ki, period konstantdır. Period dəyişmir. AB hissəsi 1-ə gedir A. Sonra period dəyişmirsə, bucaq sürəti də dəyişməyəcək. 2 pi bölü T-yə görə AY. Sonra R konstant, V azalır. V bərabərdir 2 pi R N-ə görə. Deməli, burada R sabitdir. V azalırsa, N də azalır. Onda deyə bilərik tezlik azalır BC hissəsinə. BC hissəsində tezlik azalır. CA hissəsində də ki, deməli, V konstantdır bu dəfə. Yenə V bərabərdir 2 pi R N-i yazırıq. Deməli, V konstantdır. N-lə R tərs asılı olacaq. R azalırsa, onda N artacaq. Bunu da götürə bilərik, tezlik artıra.